deməli, enerji doldurulması üçün müəyyən edilmiş parklanma yerlərində enerji doldurmaq məqsədi ilə elektrik mühərrikli nəqliyyat vasitələrinin durması istisna olmaqla nəqliyyat vasitələrinin parklanmasına görə cərimə 20 manat nəzərdə tutulubdur. Açığı deyim, bu çox az bir məbləğdir. Çünki onsuz da elektrik enerji doldurma məntəqələrinin sayı azlıq təşkil edir. Hər hansı bir avtomobil gəlib orada avtomobilini saxlayıb gedir. Gün ərzində onsuz da parklanmaya görə biz 20 manata yaxın pul ödəyirik. Fikirləşir ki, bu cərimə onsuz da mənə bir şey edəsi deyil. Nəticə itibarilə çoxlu sayda elektrikli avtomobillər enerji doldurmaqdan məhrum olurlar. Bu baxımdan da buradakı cəriməni mən düşünürəm ki, heç olmasa 40 manat etsək daha yaxşı olar ki, müəyyən dərəcədə məsuliyyətli olarlar. Eyni zamanda bilirsiniz ki, fiziki qüsurlular üçün də parklanma yerlərinə görə cərimələrin məbləği artırılır. Biz bunu dəstəkləyirik, buna çox böyük ehtiyac var idi. Ancaq az parking tərəfindən məhz həmin yerlərdə parklanmaya görə SMS vasitəsilə ödəniş edən şəxslərə xüsusi xəbərdarlıq edilsə yaxşı olar ki, o sürücü bilər ki, düzgün yerdə avtomobilini park etməyibdir. Çox vaxt bilmədən onlar avtomobili orada park edirlər və nəticə itibarilə həm parklanmaya görə pul ödəyirlər, eyni zamanda əlavə cərimə də ödəmək məcburiyyətində qalırlar.